Bütün bu hadisələr noyabrın 26-sında Mehman Hüseynova yeni ittiham irəli sürüldükdən sonra başlandı. Ayın 31-i ilk buna qarşı ilk aksiya keçirildi və ondan sonra keçirilən növbəti aksiyada əməkdaşımız, Kanal 13-ün əməkdaşı Nurlan Qəhrəmanlı həbs olundu və ona sutkalıq həbs verildi. Bundan sonra bizə xəbər gəldi ki, növbəti etiraz aksiyası keçiriləcək və bu bazar yanvar ayının 6-sında apellyasiya məhkəməsinin qarşısında keçirilməli olan aksiya barədə bizə məlumat verildi. Biz də mətbuat işçiləri gəldik ora. İlk növbədə aksiya təşkilatçısı özü gəlməmişdi və polis ümumilikdə dalışmağımızı bizə dedi. Sonradan aksiyanı təşkil edən MT Türksoy yaxınlaşdı. Bildirdi ki, aksiya baş tutmayacaq, çünki bazar günüdür, həm də mehmanı qospitala yerləşdiriblər və xahiş elədi ki, qospitala gedək və orada tədbirimizi keçirdik. Biz də ümumilikdə razılaşdırdıq və oradan uzaqlaşırdıq. Bu anda MT Türksoyu polis orqana əməkdaşları yaxaladılar və maşına oturmağı təklif etdilər. Daha sonra biz tədbirin onsuz da baş tutmayacağını bildik və bizim işıqlandıracağımız heç nəyin olmadığını bilərək üzü Elmlər Akademiyası metrosu tərəfə yola düşdük. Həmkarlarımızla bir yerdə söhbət edərək gedirdik və arxadan bir polis, vətəndaş formasında olan polis gəlirmiş. Biz elə bilirdik ki, o adi bir vətəndaşdır. Əməkdaşlardan birinin söhbətinə müdaxilə etdi və mübahisə yaratdı. İsmail İslamoğlunu tutdu və daha sonra bizi də tutmağa əmr etdi və polis maşını otuzdurdular. Gətirdilər bizi 28-ci polis bölməsinə. Yolda da biz onlara dedik ki, biz jurnalistik, biz peşə fəaliyyətimiz zamanı bizi həbs etməyiniz qeyri-qanunidir. Onlar buna qulaq asmırlar və ironik cavablarla ələ salmaqla buna yanaşırdılar. 28-ci polis bölməsinə digər orada iştirakçılar da gətirildi və hətta orada da bizim adlarımız yazılanda nə işlə məşğul olduğumuzu soruşdular. Biz 4 nəfər jurnalist, 4-ümüz də bildirdik ki, biz jurnalistik. Və orada bir-bir işlədiyimiz yerlərin adlarını, kanalların adlarını çəkirdik və nədənsə Kanal 13-ə qarşı ümumi bir antipatiya var idi. Kanal 13-ün adını deyərkən onlar çox ironik yanaşırdı və gülürdülər buna. Həmin axşama qədər biz orada saxlanıldıq, müxtəlif barmaq izləri, müxtəlif proseslər getdi və mən izahat yazarkən mənə bildirildi ki, orada aksiya iştirakçısı kimi yaz. Dedim, mən jurnalist kimi fəaliyyət göstərirəm və orada jurnalist kimi olmuşam, mən nəyə görə aksiya iştirakçısı yazmalıyam izahatımda. Bu anda mülki geyimdə olan bir polis əməkdaşı, sonradan adını öyrənə bilməsəm də onun əməliyyatçı olduğu deyildi. Təhqiramiz ifadələrlə mənim ünvanıma sözlər işlətdi və digər polisin müdaxiləsi nəticəsində o otaqdan uzaqlaşdırıldı. Həmin gecə 15 nəfər saxlanılan şəxsdən, səhv etmirəmsə, 7-si orada qaldı, qalanlarını buraxdılar. Bizə də deyildi ki, sizi müxtəlif metroların ərazisində paylaşacaq və oradan siz evinizə gedəcəksiniz. Bizi bölüşdürdülər maşınları, biz oturduq və yolda bizə deyildi ki, yox, sizi buraxmırıq, sizi aparırıq 3 nəfəri, məni, Mete Türksoy və Orxan adlı bir oğlanı apardılar 27-ci polis bölməsinə. Orada saxlandıq. Saxlanma şəraitimiz yaxşı idi, pis deyildi. Düzdür, bizi aç saxladılar. Biz məhkəmə gününə qədər ac qalmış orada. Düzdür, siqaret və su ilə təmin edirdilər. Səhərsi gün tezdən saat 10-dan gətirildi yenidən 28-ci polis bölməsinə və 28-ci polis bölməsində digər uşaqlar bizlə görüşəndə məlum oldu ki, onları boş yerdə, linonyumun üstündə yatızdırıblar, kardon veriblər, onlara kardonun üzərində yatıblar. İndi özünüz təsəvvür edin bu mənzərəni. Bizi apardılar oradan məhkəməyə. Məhkəmədə məhkəmə oldu və nədənsə orada da vurğulanırdı ki, jurnalistlər, Kanal 13, Kanal 13 və hər dəfə əməkdaşlar bizdən bizim kanalımız barədə soruşurdu, bizim rəhbərliyimiz barədə maraqlanırdı.
müxtəlif verilişlərimizi telefonda göstərirdilər bizə ki, bu kimdir, bunlar kimdir, nə işlə məşğulsunuz, qazancınız hardır. Müxtəlif, yəni mahiyyətiyə aidiyyatı olmayan suallar verirdilər bizə. Digər uşaqlar, onu da deyim ki, orada həbs olunan uşaqların hamısı xaricdə gözəl təhsil almış və Azərbaycanda da gözəl təhsil almış bir neçə dil bilən cavanlar idi, gənclər idi. İndi təsəvvür edin onlara qarşı olan münasibət, bizim kanalımıza qarşı olan münasibət necə bizdə ürək qırıqlığı yaradırdı. Məhkəmə zalları üzrə bölündük və bizə belə bir məlumat verildi ki, aşağı zalda olan 3 nəfər sutqalıq həbs alacaq, yerdə qalan şəxslər isə cərimələnib azadlığa buraxılacaq və dedikləri kimi də oldu. Mete Türksoy təşkilatçı kimi 25 sutka, İsmail İslamoğlu jurnalistdir, ancaq yenə də o orada çıxışında da bildirdi ki, mən jurnalist kimi gəlmişdim, ona 20 sutka və Qoşqar adında bir gəncə ona da bölmədə bu üç şəxs öz etirazlarını, yəni sivil qaydada qanuni şəkildə öz etirazlarını bildirdiyinə görə bəlkə də orada hədəfə gəldilər. Qoşqara da 20 sutka verdilər və sonda mənim məhkəməm oldu. Məhkəməmdə belə bir maraqlı hadisə baş verdi. Polis əməkdaşı orada izahatı yazdırdığına görə ifadə verirdi və hakimin ona sualında o nədənsə qeyd etmirdi ki, mən jurnalist kimi gəlmişəm ora. Hər dəfəsində qeyd edirdi ki, iştirakçı bilirdi qeyri-qanunidir və bura gəlmişdi. Mən icazə alaraq çıxış etdim və hakimə bildirdim ki, mən orada jurnalist fəaliyyətimi yerinə yetirirdim. Bundan heyrətə gələn hakim hətta sual verdi ki, niyə burada qeyd olunmayıb ki, bu jurnalistdir. Vəsiqəmi istədilər və aydınlaşdırdılar ki, doğrudan da mən jurnalistəm. Düz buna baxmayaraq, mənə də 400 manat qanunsuz olaraq cərimə verildi. Ümumilikdə münasibət yaxşıdır deyə bilmərəm. Normal idi, amma mənim həbs olmağım, jurnalist kimi həbs olmağım bu Azərbaycanda birinci növbədə qanunların pozulmasıdır. Çünki görünür ki, beynəlxalq təşkilatların bizi azad olmayan mətbuat siyasına nəyə görə salırlar? Çünki gördüyünüz kimi biz orada bildirsək də, jurnalisti bizə məhəl qoyan yox idi, hətta daha dəqiq desəm, o biri tutulan şəxslərdən çox bizə təzyiq olunurdu. Bu, bir daha sübut edir ki, azad media qarşı təzyiqlər davam edir və davam da edəcək bu gedişlə.